Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yəni dupleks mənzilimiz satışa çıxıb. Mənzilimizin ümumi sahəsi 120 kvadrat metrdir. Əlavə 40 kvadrat metr dupleks mövcuddur. Girərkən dəhliz, solda bir otaq, yataq otağı, işıq yanmır. Daha bir yataq otağı. Mənzilimiz 5 otaqdan ibarətdir. Gördüyünüz kimi eyvan. Mənzilimizin sanitari uçaqdır, çox genişdir. İstilik radiatorları quraşdırılıb. Gələrkən belə bir zal, mətbəx bir yerdə. Təxminən 60 kvadrat metrdir tək qonaq otağı. Pol keçmə taxtalar da parket tipli. Gördüyünüz kimi mənzilimizin mətbəx mebli. Keyfiyyətli mebildən istifadə olunub. Mənzilimizin dupleksə qalxan pilləkəndir. Çox gözəl dizaynlə yığılıb. Daha bir eyvan, açıq eyvan var. Mənzilimizin dupleksidir. Bir uşaq otağı işığı yanmadığı üçün tam aydın göstərə bilmirəm. Daha bir detal çıxacaq.